İmam Hüseyin Aleyhisselam'ın kızı Hazret Fatime Salamullah'ın hutbesi. Zeyd ibn Musa ibn Cafer Aleyhisselam öz ata babalarından rivayet edir ki, Fatime Kerbela'dan Kufe'ye gelenden sonra orada bu hutbeni söyledi. Taşlar ve çıngılların sayı kadar Allah'a hemd sena edirəm. Allah Teala'ya hemd ve tevekkül edirəm. Onun təkliyinə şehadet verirəm. Müteal Allah'ın şeriki yoxdur. Muhammed salavatullah onun bəndəsi ve peygamberidir. Şehadet verirəm ki, Peygamber salavatullahın övladlarının başlarını Fərat çayının sahilində kəstilər. Halbuki bu işi görməyə haqları yox idi. Ey Allah! Yalandan, böhtandan sənə pənah gətirirəm. Pərvərdigara, Peyğəmbərinə öz canişinin Əli ibn Əbu Talib üçün xalqdan beyyət götür. Buyurduğun sözün əksinə danışmaqdan sənə pənah gətirirəm. Pərvərdigara, Peyğəmbərinə öz canişinin Əli ibn Əbu Talib üçün xalqdan beyyət götür buyurduğun sözün əksinə danışmaqdan sənə pənah gətirirəm. Həmin Əli ibn Əbu Talibin haqqını qəsb etdilər. Onu günahsız yerə öldürdülər. Necə ki onun oğlunu dünən Kərbəla səhrasında dildə müsəlmanlıq iddiası eləyib ürəkdə kafir olanlar öldürdülər. Ölüm olsun onların sərkərdələrinə, məhv olsunlar. Onlar ömürlərinin axırında əllərindən gələn zülm sitəmləri əsirgəmədilər. Pərvərdigara, heç bir məzəmmət edənin danlağı İmam Hüseyn əleyhissalamı übudiyyət və sənin bəndəliyindən çıxarda bilmədi. Sən onu uşaq vaxtında İslama hidayət etdin, elə ki böyüdü, onun məqamlarını təriflədin. O ömrü boyu sənin yolunda və Peyğəmbərin razılığı üçün ümmətə nəsiyyət elədi. İmam Hüseyn əleyhissalam dünyaya etinasız və ona məhəbbət bəsləmirdi. Ahirətə isə rəğbət göstərirdi. Sənin yolunda həmişə düşmənlərlə mübarizə və cihad etdi. Sən ondan razı oldun, onu seçdin və düz yola hidayət etdin. Ey Kufə cəmatı, ey hiləgər hoqqabazlar, Allah Teala bizi sizin, sizi isə bizim vasitəmizlə imtihan etdi. Bizi verdiyimiz imtihana görə təriflədi. Bəs elm və hikmət xəzinəsi bizik. Allah Teala öz kəraməti ilə bizi böyütdü və Muhammed salavatullahın vasitəsi ilə məxluqlarının çoxundan üstün etdi. Amma siz, nankör cəmaat, bizi təksib eləyib kafir oldunuz. Qanımızı nahaq yerə axıtdınız, bizimlə vuruşmağı halal etdiniz, əmlakımızı qarət etdiniz, elə təsəvvür etdiniz ki, biz qeyri-müsəlman övladıyıq. Siz, dünən atam Hüseyn əleyhissalamı şəhid etdiniz. Bizə qarşı bəslədiyiniz keçmiş kin-küdurət nəticəsində qanımız sizin qılınclarınızdan damır. Allaha böhtan attınız, hilə işlətdiniz və bu işlə gözləriniz aydın və ürəkləriniz şad oldu. Amma bilməlisiniz ki, Allah Taala ən yaxşı tədbir tökəndir. İndi siz bizim qanımızı tökməklə, əmlakımızı qarət etməklə şadlıq keçirməyin. Ey küfəlilər, məhv olasız. Özünüzü Allahın əzabına hazırlayın. Allahın əzabı tezliklə asimandan nazil olar və sizi öz əzabı ilə cəzalandırar. Bu dünyada bir-birinizin əlində sizi giriftar eləyib intiqam alacaq. Bizə qarşı etdiyiniz zülmlərə görə axirət əzabında da əbədi qalacaqsınız. Ey küfəlilər, vay olsun sizə. Heç bilirsinizmi ki, hansı əllərlə bizi oxladınız, qılıncladınız?
Hiç bilirsiniz mi ki bizimle nece dövüştünüz? Hansı ayaklarla bizi öldürmeye geldiniz? And olsun Allah'a, kalpleriniz rahimsiz, yürekleriniz taştır. Sizin kulaklarınız, gözleriniz mühürlenibdir. İlm ve hikmetle bəhrələnməyibsiniz. Ey Kufə cemaati! Şeytan sizi aldattı ve düz yoldan azdıraraq çirkin əməllərinizi gözünüzdə cilvələndirdi. Gözlərinizə pərdə çəkdi. Daha siz hidayət olunmayacaqsınız. Ey Kufə xalqı, məhv olasız. Heç bilirsinizmi ki, Peyğəmbərin hansı qanı sizin boynunuzdadır və sizdən istəyəcək? Peyğəmbər salavatullah, qardaşı Əli ibn Əbu Talib və onun övladları ilə düşmənçilik etdiniz. Sizin bəziləriniz bu cinayətləri törətməklə fəxr eləyib deyirlər. Biz Əli əleyhissalam və onun övladlarını Hind qılıncları və nizələrlə öldürdük. Onun əhl-i beytini əsir etdik. Bu şeiri deyib, iftihar edənlərin kül olsun başlarına. Allah Teala bütün çirkin əməllərdən pak edən şəxsləri öldürməyinlə iftihar edirsən. Ey günahkar insan, qəzəbini söndür və it kimi öz yerində otur, necə ki atan oturdu. Həqiqətən, hər bir şəxs öz əməllərinin cəzasını çəkəcək. Vay olsun sizə! Allah Teala bizi hamıdan üstün etdiyinə görə paxıllıq çəkirsiz. Bu Allahın lütfüdür və O böyük lütf sahibidir. Hər kəsə istəsə əta edəcək və Allah Teala öz nuru ilə bəhrələndirmədiyi şəxs zülmət içində qalacaq. Fatimə sözünü bura çatdıranda cəmaat tab gətirməyib uca səslə ağlaşdılar və dedilər, Ey Peyğəmbər oğlunun qızı, daha bəsdir sinələrimizi odladın, qəlblərimizi qəm-qüssə odunda yandırdın.